Bəşəriyyətin bugünkü inkişaf səviyyəsinə çatmasının və müasir texnoloji tərəqqinin kökündə elm dayanır. Elmin biliyə çevrilərək insanlara ötürülməsində əsas vasitələrdən biri isə kitabdır. Hazırda internetin də yaratdığı imkanlarla daha əlçatan olan kitabların satışları artmaqdadır. Təkcə 2020-ci ildə çap kitablarının satışı 8,2% çoxalıb. Həmçinin müxtəlif kateqoriyalara dair kitabların satışında da artım müşahidə olunub. Publisher Weekly-nin məlumatına görə yetkin şəxslər üçün bədii kitabların satışı 6, digər növ kitabların satışı isə 4,8% artıb. Uşaqlar üçün nəşr olunan kitabların satışında da artım görünür. Bu artım bədii kitablar üzrə 11%-ə bərabər olsa da, digər tip kitablar üzrə 23%-i keçib. Bunun iqtisadi təsirlərini qlobal bazarda da görə bilərik. Business Wire-ın tədqiqatına görə dünya kitab bazarında artım bu il 87,92 milyard dollardan 92,68 milyard dollara yüksələcək. 2025-ci ildə isə bu rəqəmin 124 milyard dolları keçəcəyi gözlənilir. Hazırda kitab sənayesində ən böyük pay Asiya və Şimali Amerikaya düşür. Hər iki region qlobal bazarda 34%-lik yerə sahibdir. Kitab sənayesində müşahidə olunan bu artım səbəbsiz deyil. Pandemiya kitabların təsir dairəsinin genişlənməsi üçün şərait yaratdı. Karantin rejimi zamanı evlərə həbs olunan insanlar qorxu və təlaşlarının qarşısını almaq üçün kitab oxumağa başladılar. Təkcə koronavirusa görə dünyada kitab oxuma səviyyəsi 35%-ə yüksəlib. Təbii ki, pandemiyanın insanlar kitab oxumağa məcbur etdiyini demək doğru olmaz. Dünya əhalisinin böyük hissəsi kitabı həyatlarının ayrılmaz parçasına çevirib. Çində insanlar həftədə 8 saat kitab oxumağa vaxt ayırırlar. Hindistanda bu rəqəm 10, Taylandda 9, Çexiya və İsveçdə isə 7 saatdan daha çoxdur. Azərbaycanda da kitablara marağın artırılması istiqamətində işlər görülür. Müxtəlif sərgilər, nəşriyyatların tərcümələrə diqqət yetirilməsi, yerli müəlliflərin kitablarının çapı məhz oxucuların sayının artmasına xidmət edir. Amma cəmiyyətin kitaba meyllənməsinin təmini üçün uşaqlarda da maraq oyatmağa ehtiyac var. Oxucu əgər kitabı oxumadan ondan uzaqlaşırsa, heç oxumaq istəmirsə, bu kitabın pis olmağı demək deyil ki, bu sadəcə o oxucuda oxu vərdişlərinin zəif olmağından irəli gələn bir şeydir. Ona görə də ilk növbədə oxucuda o oxu vərdişlərini formalaşdırmaq lazımdır və təbii ki, ona təqdim olunan məhsulun keyfiyyəti də çox önəmlidir. İlk olaraq gözünə xoş gəlməlidir ki, kitabı oxuya bilsin. Bugünün dünyası uşaqlara böyük imkanlar təqdim edir. Onların diqqətini video oyunlar və animasiya filmlərinə rəğmən kitablara çəkmək və oxumağa yönləndirmək üçün kreativ yanaşma labüddür. Yazıçıların rəqibləri daha çox kinolardır, Marvel DC filmləridir, video oyunlardır. Yəni bugün bizim hədəfimiz odur ki, uşaqları və yeniyetmələri o digər maraq dairələrindən bir qədər kənarlaşdırıb necəsə kitaba cəlb eləyə bilək. Bu baxımdan da yəni hər kəsin öhdəsinə çox böyük məsuliyyət düşür. Həm yazıçıların, həm potensial oxucunun, həm valideynlərin. Və düşünürəm ki, bu baxımdan yaxşı olardı ki, vizual kontentə daha çox yer verək. Necə? Çünki müasir oxucunun maraq dairəsində bugün daha çox vizual kontentlə yüklənmiş həmin o məhsullardır. Və yazıçı kimi daha çox book trailerlər, marifləndirici qısa video çarxları yer verilməlidir. Həmçinin illüstrasiyalar peşəkar səviyyədə olsa daha çox oxucuların marağını cəlb eləyə bilər. Kitabların əlavə dəyər vergisindən azad olunması həm uşaq, həm də yetkin insanlar üçün kitab çapının intensivləşməsinə şərait yaradacaq. Bu addım satıcıların qiymətləri azaltmasına da təkan verə bilər. Nəticədə oxucular kitabları daha sərfəli şəkildə əldə edəcək və bu ölkəmizdə müəlliflərin də yazıb yaratmağına töhfə vermiş olacaq. Amma bütün məsələ bununla bitmir. Digər diqqət yetirilməli məsələ nəşriyyat sistemi və kitab bazarının formalaşmasıdır. Nəşriyyat sistemi bizdə yox demirəm, amma zəif inkişaf edibdir. Əslində, dünya təcrübəsi bizə deyir ki, müəlliflər kitablarını nəşriyyatlara satırlar, nəşriyyatlar onlara müəyyən qədər qonorar ödəyirlər və belə deyək, sonra da kitablar satıldıqca ona faiz verirlər. Onun bütün reklamı, oxucularla görüşü, oxuculara çatdırılması və s. hamısı nəşriyyatın çiynində olur. Hər iki tərəf qazanır. Əslində, ümumən Azərbaycan ədəbiyyatı və Azərbaycan mədəniyyəti qazanır. Bunu deyərdim. Kitab bazarda təxminən nəşriyyat sistemi ilə əlaqəlidir. O məsələlərdə belə deyək, nəşriyyatlar öz üzərinə götürürlər. Yəni belə deyərdim. Bu əsas iki faktor Azərbaycanda müəlliflərin 2-3 kimlik altında əzilməyinə səbəb olur. Yazıçılar üçün də kitabın çap olunması asan başa gəlmir. Onlar intellektual xammalın kitaba çevrilməsi üçün məşəqqətli yoldan keçməli olurlar.
peşəkar korrektor və redaktor tapmaq gənc yazıçılar üçün maddiyyat bariyerinin ortaya çıxmasına səbəb olur. Yazıçı bu mərhələləri keçsə də təkrar və daha böyük maliyyə problemi ilə üzləşməli olur. Ən əsas məsələ kitabın çap məsələsidir. Burada müəlliflər əsas iki yol var. Birincisi, öz məbləğləri ilə bunu həyata keçirməlidirlər. İkinci problem isə sponsor tapmaqdır. Sponsor tapan nə xoşbəxt, tapmayanda öz məbləği ilə kitabı çapını həyata keçirir. Çünki bizdə imzalar təsdiq olunmadıqca, yəni gənc müəllif olduqda, nəşriyyatlar gen gəzirlər o müəlliflərdən, belə deyək. Kitabın çapından əlavə onun regionlara çatdırılması da nəşriyyatdan deyil, yazıçıdan asılıdır. Bu da yazıçının ədəbiyyatdan çox kommersiya məsələlərinə diqqət yetirməsinə səbəb olur. Nəticədə yazıçı intellektini kapitala çevirməkdə çətinlik çəkir. Yazıçılar üçün də əlverişli mühitin formalaşdırılması bu sahədə unikal inkişafa səbəb olacaq. Unutmaq olmaz ki, kitablar sivilizasiyanın nümunəsidir. Kitabsız ədəbiyyat, tarix itər, həyatı incəliklər olan lirika, psixoloji və elmi biliklər mənasız olar.